Baxırsan atasını itirəndə, anasını itirəndə, övladını itirəndə səs-küy salır ki, niyə belə oldu bu? Niyə öldürdün mənim balamı? Niyə öldürdün mənim atamı? Niyə öldürdün filanı? Buna deyilir pis zən. Və yaxud da bir insan ticarət edəndə bir zərər gördükdə nəyə görə mənim malım batdı? Sanki Allahın verdiyi bu şeylə qənaətlənmir. Pis zən budur. Allahın böldüyü bir paya etiraz eləyir. Allaha qarşı pis zən budur. Və yaxud da bir insan övladı dünyaya gəldikdə etiraz eləyir ki, mənə nəyə görə daha kamil övlad nəsib olmadı? Bunların hamısı, bunlar da Allaha qarşı olan pis zən. Allah sənə verdiyi paydan razı olmalısan, qənaətli bir qul olmalısan, Allah seçimində və ədalət və hikmət sahibi olduğunu bilməlisən. Allahı hikmətli və ədalətli görməndir Allaha qarşı olan gözəl zənnin. Bir əsər var, möhtərəm qardaşlar. Gəlir ki, əsərdə Rasulullah s.ə.v. yoldan keçərkən bir kişinin əlini açıb səhrada dua etdiyini görür. Ya Rabbi, mənə oğlan uşağı ver. Ya Rabbi, mənə oğlan övladı ver. Ya Rabbi, mənə oğlan uşağı ver. Rasulullah bu insanın nə qədər duasında ciddi olduğunu bilir. Və acıyır ona və keçir gedir. Bir müddətdən sonra həmin məqamda bir yaşlı kişi ilə qarşılaşır. Yaşlı kişi kotana, kötan bilirsiniz, yer əkmək üçün atın arxasına bağlanır. Kötana bağlanmış bir kişi görür. Arxasında da onu matraqla bir gənc vurur. Rasulullah s.ə.v. acıyır. Deyir, görəsən ki, niyə bu durum baş verir? Bu, görəsən bu kişi, yaşlı kişi, bu gəncin köləsidirmi? Nəyə görə gedib bu işi gördürmək üçün yaşlı bir kölə alıb? Və ondan soruşur. Deyir ki, bu mənim neçə il qabaq Allahdan istədiyim oğlan uşağıdır. Kaş ki, belə oğlan uşağıma nəsib olmayıydı. Sənə Allah övlad vermirsə, ey müsəlman, övladın yoxdursa, sonsuzluqdan şikayət edib Allaha qarşı pis zənn eləmə. Bu sənin üçün xeyirlidir. Əgər övladın dünyaya gəldisə, əgər oğladın əlildirsə, övladın əlildirsə, şikəstdirsə, müəyyən bir üzvü naqisdirsə, Allaha qarşı pis zənn eləmə ki, sənə niyə belə övlad verib? Çünki əlil olmayıb, səni odda yandıran, sənə əzab verən, gecələri söyüb, gündüzləri doyan övladın olsaydı, belə bir övladın olmamasını istəyərdim. Biz nə qədər müşahidə olmuşuq ki, atalara övladlarını lənətləyirlər. Analar görmüşük ki, belə övladı dünyaya gətirdiyi üçün özünə lənətləyir. Kaş ki, belə bir övlad sahibi olmadıqlarını diləyirlər. Yoxdur, möhtərəm qardaşlar. Siz buna şahid deyilsiniz mi?